Samux rayonu ərazisində beton kanalın çəkilməsinə başlanılıb. Samux suvarma sistemləri idarəsi rayonun 28266 hektar suvarılan torpaqlarına xidmət edir. İdarənin balansında 574 ədəd subarteziyan quyusu, 26 ədəd isə nasos stansiyaları mövcuddur. Samux suvarma sistemləri idarəsinin rəisi Gülağa Bağırovun sözlərinə görə hazırda idarənin maşın mexanizmləri və işçi heyəti tərəfindən təxirə salınmış işlər aparılır. Hal-hazırda durduğumuz kanal Allahdad kanaldır. Gəncə çayından mənbəyini götürür. 7 kilometr uzunluğundadır. Bu kanalın üzərində deməli 3 kilometrə qədər betonlama işləri aparılmışdır. Hal-hazırda bu illərdə 2 kilometr nəzərdə tutulmuş. Hal-hazırda işə başlamışıq. Betonlama işi başlayıb davam etdirilir. Bu torpaq məzralı kanallarda bildiyimizə görə böyük itkilərə səbəb olur. Yəni suvarmada böyük itkilərə səbəb olur torpaq kanallarda. Ona görə də betonlama hər il mütəmadi olaraq betonlama işləri aparılır. Hal-hazırda bu kanal 3 kəndə xidmət göstərir. 1500 hektar təxminən əraziyə xidmət göstərir. Samux suvarma sistemləri idarəsi tərəfindən kanallarda lildən, çaylarda isə məcra təmizləmə işləri və selə qarşı tədbirlər də davam edir. Bundan başqa boru xətlərinin və hidrotexniki quruqların təmiri, cari və əsaslı təmiri həyata keçirilir. Kanallarda ona görə də betonlama hər il mütəmadi olaraq betonlama işləri aparılır. Hal-hazırda bu kanal 3 kəndə xidmət göstərir. 1500 hektar təxminən əraziyə xidmət göstərir. Qeyd edək ki, Samux rayonu ərazisində 10346 hektar taxıl bitkisi, 770 hektar xəzil səpilib ki, idarə tərəfindən görülən tədbirlər nəticəsində suvarma suyunda çətinliklər yaranmayıb.